Vətən müharibəsi dövründə Azərbaycana təhvil verilmiş hərbi qulluqçularımızın nəşirləri ekspertizadan keçirilib. Həmin nəşirlər üzərində xüsusi qəddarlıq, amansız rəftar əlamətləri, bir neçəsinin diri-diri boğazının kəsilməsi, üz dərisinin soyulması, qulaq və burunlarının kəsilməsi kimi qəddarlıqlar aşkar olunub. Bu barədə Ermənistanın Azərbaycana qarşı müharibə cinayətləri son 30 ildə mövzusunda keçirilən konfransda Baş Prokurorluğun İstintaq İdarəsinin rəisi Nemət Əvəzov məlumat verib. Fərrux və Edilli kəndlərində aşkarlanan kütləvi qəbirlərin Ermənistanın hərbi cinayətlərinin təsdiqi kimi qiymətləndirilib. Birinci Qarabağ müharibəsində 4000-ə qədər vətəndaşımızın itkin düşdüyü xatırlanaraq, kütləvi qəbirlərin bundan sonra da aşkarlanacağı istisna edilməyib. Son dövrdə sosial şəbəkələrdə bir neçə Ermənistan hərbi qulluqçusunun əsir kimi götürülmüş, belə iddia olunan Ermənistan hərbi qulluqçusunun qətlə yetirilməsi və Ermənistan hərbi qulluqçularının meyitlər üzərində təhqir edici hərəkətlərə yol verilməsi barədə hələ ki, mənbəyi məlum olmayan bir neçə videonun yayılmasını az qala Azərbaycan dövlətinin soyqırım siyasət kimi qələmə verirdilər. Mən bir daha Azərbaycan Respublikası Baş Prokurorluğunun nümayəndəsi kimi bəyan etmək istəyirəm ki, Azərbaycan dövləti hüquqi dövlətdir və yayılmış hər bir video ilə bağlı dərhal prokurorluq orqanı olaraq buna reaksiya bildirilib. Ermənistanın silahlı qüvvələri tərəfindən yol verilən müharibə cinayətləri düşmən tərəfinin Azərbaycana qarşı apardığı asimmetrik müharibənin nəticəsidir. Bu terminologiya beynəlxalq hüquq leksikonunda uzun illərdir ki, yer alıb. Asimmetrik müharibə müxtəlif səviyyələrdə, hərbi strateji, operativ, siyasi səviyyədə və müxtəlif formada, məsələn, terror üsullarından istifadə etməklə aparıla bilər. Ancaq hər bir halda uzun illərdən bəri formalaşan və silahlı münaqişələri tənzimləyən beynəlxalq hüquq normaları və prinsiplərin açıq-aşkar pozulması və nəticə etibarilə müharibə cinayətlərinin törədilməsini etibar edir.